Qaynana gəlirdi, eşidirsən, otururduq televizora baxırdıq, gündüz idi. Gəlirdi, belirdi. Çıxardım bu traniki, işıqları söndürün, pəncərələr açın, gündüzdür. İşıqlı yazır, televizora çıxardım, nasıl işte gedir? Kuleybani kimi oturdum belə. Allah'ın da, elə bir türmədəyəm. Telefon yox, televizor yox, ər işdə. Bunlar da hərəsi bir divanda uzanıb, qalırdım belə, neyini? Nə xayrım? 11 yaşında uşaq gəldi, gəlin bacı neynirsən, mən deyirdim sən neynirsən. O deyirdi sən neynirsən, mən deyirdim sən neynirsən. Televizor açılanda da ancaq uşaq səhərdən axşama kimi muntika baxırdı. Mən də məcbur oturdum, bez bebekə muntika baxırdım. Özləri kinodan bir dənə kino var deyə, Pragiya. Bir dənə ona baxırdım, onlar baxanda. Yazıq canım, qafil canım. Harada baxam, nətər baxam. Başınıza gəlsin, məni qınayanlar. Allah haqqı, Quranın da olsun. Ay, ama bu ne paltar diyeyimiz? Ne olup paltarma? Hoşuma gelmedi Mehmet. Allah'a and olsun. Kim ki beni kınıyor? Beni hayat arzuluyorum. Tuğba.